Şaxta baba, bir ricam var. Bu ev qonaq gəlmə bizə. Çünki çirkələ qar altında cansız yatan bu millətin iqidi var. Yağı düşmən əllərində adı çəkən əsiri var. Şaxta baba, biz hədiyə istəmirik. Vətənimin neçə-neçə şəhidi var. Şəhidlərin gözü yaşlı, atası, anası var. Atasının yollarına gözünü dikən balası var. Şaxta baba, biz hədiyə istəmirik. Apar onu qarlı nurlu səngərlərə, o səngərdə xidmət edən əskərlərə. Apar onu yağış altında qalanlara, qısasını düşmənlərdən alanlara. Şaxta baba, biz hədiyə istəmirik. Səndən əvvəl gəlib bizə şəhidlərin hədiyəsi. Qanları ilə tarix yazıb yurdumuzu azad edən. Bəsdir bizə bu bayramda ordumuzun qələbəsi. Şaxta baba, küsmə bizdən. Səsləmirik bu il səni, bəzəmirik şarı da, yolkanı da. Oxumuruq biz nəğməni, köhnə ildən xatirədir. Şəhidlərin xatirəsi, qoy olsun təzə il. Şəhid Xudayar nəğməsi. Dastana döndü, keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan çılar əzar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Dastana döndü, dastana döndü.